Salam, tətilimizin ikinci gündən sizi salamlayıram. Bugün tam başqa bir marşrut seçdik. Yoldaşımın xalası qızı ilə akvaparka getdik. Hazırlaşıb hər kəs maşına oturdu. Musiqi qoşduq, əhvalımız biraz da qalxsın. Ən əsas da uşaqlar sevinir. Çatanda əsl əyləncə başladı. Uşaqlar sanki cənnətə düşdülər. Qurbağa hovuzunda səbər şəkildə oynayırdılar. Mənim də ürəyim rahat. Layiq da bugün xüsusi sevinirdi. Cəmadə onunla o qədər sevgi ilə oynayırdı. Mən ona həmişə Lalənin balaca dayəsi deyirəm. Sonra getdik yeməyimizi sifariş etdik. Pizza, nuggets, free. İndi bu videonu montaj edərək yeməyi gördüm, açdım. O qədər dadlıydı. Bəlkə də biz çox ac idik, amma yeməklər təzə idi. Uşaqlar enerji dolu. Ruslan hündür sürüşkəndən sürüşmək istəyirdi. Çox yalvarışlardan sonra icazə verdim, amma Camala. Sonda da sən ən yaxşı mamasan sözünü eşitdim. Günümüz dolu keçdi. İsti, dadlı, şən. Lalə də oradan bukasını itirdi. Cəmaatın da şəkillərini baseynə atırdı. Amma evdə məni sürpriz gözlərdi. Paltaryon maşın qığılcım verərək alovlanmışdı. Bəxtimizdən qaynanam tez xəbər tutub və qarşısına ala bildi. Evə heç tüstü dolmuşdu. Mən gələnə kimi də qaynanam onu təmizlədi. Qaynatam da məftilləri dəyişdi. Buna baxmayaraq maşın şükür yenə də işləyir. Maşını qoşub evdə nə barədə çölə çıxasınız. Vlogum da sonlandı. Özünüzdən müğayət olun. Hələlik.